Selamünaleyküm. İDM Polarok her birinizde hoş gördük. Biz bugün coğrafya 8. sınıf 2. bölme 1. mevzuya ne ders alacağız? Kartografik tesvirlerin ehemmiyeti. Kartografik tesvirler nedir? Kartografik tesvirler atlaslarda yer alan haritalar ifade eder. Karteler, planlar, miqyaslar bunlar kartografik tesvirlerdir. Mesela burada da ki çayın üzerinde su anbarının yaratılması ve onun etrafında yolun çekilmesi zamanı çayın geçiş yerlerinin tesvir olunduğu kartelerden istifade olunur. Burada horizontallar ve onların kemiyeti ayrılıkta görünür. Bunlar neyi bildirir? Kartografik tesvirler vasıtasıyla biz herhangi bir arazinin reliefi, çayları, torpaq örtüyü, bitki örtüyü hakkında məlumat alabiliriz. Xəritə və plandan daha hansı məqsədlər üçün istifadə olunur? Ərazini öyrənmək üçün. Məsələn, sən hansı bir əraziyə getmək istəyirsiniz. O zaman həmin ərazinin xəritəsiz istifadə edərək bu ərazinin dağlıq ərazilərini, haradan keçə biləcəyinizi öyrənə bilərsiniz. Yeni ərazilərin istifadə edilməsində xəritələr hansı əhəmiyyəti var? Yeni ərazilərin istifadə edilməsində xəritələr necə əhəmiyyəti var? Əgər siz yeni bir əraziyə gedirsiniz, həmin ərazinin təhlükəli yerləri haqqında xəritədən məlumat ala bilərsiniz. İnsanların yaşadığı yer haqqında məlumat ala bilərsiniz. Xəritələrdən istifadə və xəritələrin əhəmiyyəti mövzumuzun plan başlığıdır. Xəritələrdən istifadə edən zaman, insanlar fəaliyyəti zamanı plan və xəritələrdən istifadə olunur. Bizim də həyatımızın böyük bir hissəsi demək ki, xəritələr təşkil edir. Hər hansı bir əraziyə getmək üçün istifadə edirik. Kimsə bizə məsələn hər hansı bir konum göndərir, biz o konum vasitəsilə həmin insanın evini tapa bilirik. Şəhərin hər hansı bir hissəsinə getmək istədiyimizdə bunu xəritə vasitəsilə öyrənə bilirik. Xəritənin həmçinin digər funksiyaları var. Məsələn, atmosfer yağıntıları, gedəcəyimiz ərazidə nə qədər yaşıllığın olması, bitki örtüyü, həmin ərazinin landşaftı haqqında, məsələn, əkin sahələri üçün əlverişli olur ki, həmin ərazinin yağıntı ehtimalını öyrənib elə əkin sahələri əkmək mümkündür. Xəritələrin həmçinin hava proqnozu, təbiətin mühafizəsi işlərində və tikinti layihələrində böyük əhəmiyyət təşkil edir. Həmçinin xəritələrdən faydalı qazıntılar və medioterasiya işlərində istifadə olunur. Medioterasiyalar nələrdir? Həmin ərazilərdə faydalı qazıntılar çıxarıldıqdan sonra həmin ərazinin turizm və yaxud hava məqsədi ilə istifadə olunub olunmadıqlarını, meliorasiya işləri nələrdir? Meliorasiya isə hər hansı bir su tipli işlərin aparılmasıdır. Məsələn, Bakının müəyyən sürüşmə əraziləri var. Həmin ərazilərin xəritələri hazırlanır və daha sonra insanların həmin ərazilərdə müəyyən bir tikinti işlərinin alınmasının qarşısı alınır ki, daha sonradan təbii fəlakətlər baş verməsin. Məsələn, burada qarşımızda müəyyən bir xəritə çıxır. Neftçalanın xəritəsi var burada, Neftçala şəhərinin. Biz bunun vasitəsilə öyrənə bilirik ki, Neftçala şəhərində hansı yaşayış yerləri hansılardır, rayon mərkəzi hansılardır, kənd mərkəzləri hansılardır. Həmçinin buradan bir avtobus dayanacaqlarını, hər hansı bir məscid, kilsə olsun, bunların hamısını tək-tək öyrənməyimiz mümkündür. Digər bir cəhətdən isə, məsələn, aşağıda dünya əhalisinin sıxlığı xəritəsi verilmişdir. Bu xəritə nəyə kömək edir? Dünyanın ən çox ərazi yerləşən ölkələrini müəyyən etməyə bizə imkan verir. Məsələn, bu xəritəyə baxdığımız zaman dünyanın ən sıx ərazisi, baxın, Cənubi Asiya, Hindistan və Bangladeş ərazisi. Qeyd edək ki, dünyanın ən sıx ölkəsi Bangladeşdir. Məhz bu hissədə yerləşir Bangladeş. Bu Bangladeş gedir. Bu isə Hindistandır. Dünyanın ən sıx ölkələri. Dünyanın ən çox əhaliyə malik ölkəsi isə Çindir. Görürsünüz, Rusiya dünyanın ən böyük ölkə olmasına rəğmən dünyanın ən az sıxlığa malik ölkəsidir. Bunun səbəbi isə Rusiyada əhalinin daha çox qərb hissədə zonalaşması. Bu hissələrdə də əhali demək olar ki, məskunlaşmayıb. Yəni, məskunlaşma sadəcə seyrə məskunlaşma var. Digər tərəfdən sıx ərazilərə baxdığımızda, məsələn, Avropada, Qərbi Avropa, Avropanın ən sıx məskunlaşmış əraziləridir. Xəritədə bu məqsədlə istifadə etmək olar. Digər tərəfdən, məsələn, Avstraliya dünyanın ən seyrə ölkələrindən biridir gördüyünüz kimi. Avstraliyada dünya sıx məskunlaşıb, ancaq Avstraliya ərazisində seyrə məskunlaşma gedib dünyanın böyük hissələrinə baxdığımızda. Məhz dünya xəritəsindən bu cür istifadə etmək olar. Məsələn, Neftçala xəritəsinə nəzər salmaq istəyirsiniz. Görürsünüz ki, bura şəhər mərkəzidir. Xəritədən bəlkə bura digər inzibati ərazilər gedir. Bura isə şəhər mərkəzi hesab olunur. Bundan artıq siz şəhərdə hara gedib getməyəcəyinizi müəyyən edə bilirsiniz. Məsələn, buradan hər hansı bir Kür çayının keçməsini müşahidə edə bilərsiniz. Xəritədən bu məqsədlə istifadə etmək olar.
Eyni ərazilərin müxtəlif məzmunlu xəritələrini müqayisə etməklə hansı məlumatlar ola bilər? Tutaq ki, eyni bir ərazinin həm fiziki, həm də iqtisadi xəritəsi var. Onları müqayisə etdiyiniz zaman fiziki xəritədə burada çay, meşə, torpaq örtüyünü öyrənə bilərsiniz. İqtisadi xəritədə isə orada əhalinin məskunlaşması, şəhərlərin yerləşməsi, bina və zavodların yerləşməsini öyrənə bilərsiniz. Yaşadığınız ərazidə təsərrüfat obyektinin tikilməsi zamanı hansı təbii coğrafi amillər nəzərə alınmışdır? Azərbaycan sənaye xəritəsində səhifə 170-də hansı obyektlər təsvir olunub? Biz səhifəyə 170-ə gedirik. Gördüyünüz kimi səhifə 170-də Azərbaycanın iqtisadi sənaye xəritəsi verilib. Biz buradan hansı məlumatları ala bilərik? Bunların müqayisədə Azərbaycanın sənaye xəritəsindən gördüyünüz kimi şəhərlərin iqtisadi inkişafı haqqında məlumatlar var. Hazırda biz Bakı şəhərinə baxaq. Bakı şəhəri bizim yerləşdiyimiz yer. Bakı şəhərinə baxdığımızda Bakı şəhərinin sənaye inkişafının nə qədər çox olduğunu görə bilirik. Dairə içərisindəki xətlərin sayı nə qədər çoxdursa, o qədər çox inkişaf var deməkdir. Məsələn, Azərbaycan sənaye şəhərləri içərisində ən böyük şəhərlər Bakı. Hesab olunur sənaye baxımından Naxçıvan və Mingəçevir, Gəncə şəhərləri hesab olunur. Bunlar Bakının Azərbaycan əsas sənaye şəhərləri hesab olunur. Həmçinin burada Sumqayıt şəhərini də qeyd etmək olar. Şəhərlər gördüyünüz kimi müxtəlif rənglərlə bölünür. Bunların mənası burada gördüyünüz kimi hasilat və emal edici olaraq iki yerə bölünür. Hasilat sənayesi nədir? Hasilat sənayesi xam mal ehtiyaclardır. Emal edici isə həmin xam malın nəyə çevrilməsidir. Məsələn, neft çıxarılır. Gördüyünüz kimi neft çıxarılır. Məsələn, burada Xəzər dənizindən və yaxud Ceyrançul ərazilərindən neft çıxarılır və emalacı sənayədə hər hansı bir qara metrologiya olsun, yeyinti olsun və yaxud digər sintetik kauçuk rezin məlumatların istehsalında istifadə olunur. Bu cür xəritəni müqayisə və təhlil edə bilərsiniz. Bu da tapşırığımız. Keçək digər tapşırığımıza. Paydalı qadınların yerləşməsi ilə şəhərlərin salınması arasında əlaqə. Bəhk 170-ci səhifədəkinə baxdığımızda məlumatımız oldu ki, paydalı qazıntılar yerləşdiyi şəhərlərin yanında inkişafına çox böyük təkan verir. Məsələn, Bakı şəhərinin neftin və sənayenin çox olması nəticəsində qara metrologiya sənayesinin əksini burada neft emal qayırma zavodlarının çoxluq təşkil edir. Gəncə Qazaq ətrafında metrologiyanın çox olması həm də ərazilərdə metrologiya zavodlarının çoxluğuna təkan verir. Xəritələrin istifadə edildiyi sahələrə görə qruplaşdırın və sxema hazırlayın. Bu sxem hazırlamaq üçün hər hansı bir dəftərə ehtiyacınız olacaq. Burada belə qeyd edə bilərsiniz ki, məsələn, fiziki xəritələr var, iqtisadi xəritələr var, siyasi xəritələr var, meteorologiya xəritələri olur, sənaye xəritələri olur, əhali xəritəsi olur, iqtisadi coğrafiya xəritələri olur. Bu cür ayıra bilərsiniz. Dünyada əhali sıxlığı xəritəsindən istifadə edərək ölkələrə qruplara ayırın və cədvəli tamamlayın. Məsələn, deyək ki, 1000 nəfərdən çox 75-100 nəfər və 0-10 nəfər. 1000 nəfərdən çox olanlara gəlin baxaq. Bayaq göstərdiyimiz kimi. 1000 nəfərdən çox olanlar hansılar idi? Bangladeş və Hindistan. Bunlar 1000 nəfərdən çox idi. Bangladeş və Hindistan. Həmçinin bura qeyd etmək olar Yaponiyanı. Bura qeyd etmək olar İsrail ərazisi. Sıxlıq 1000 nəfərdən çoxdur. 175 nəfər olanlara baxaq. 75-100 nəfər olanlar deyib. 75-100 nəfər olanlara baxdığımızda məhz elə Azərbaycanı da götürmək olar. Məsələn, burada Şərqi Avropa və Şimal-Qərbi Asiya götürmək olar. Məsələn, buradan Ukrayna, Belarusiya, Rumıniya, Türkiyə, Azərbaycan olsun, İspaniya olsun. Bu cür ölkələri misal çəkmək olar. Digər emalımız nə idi? 0-10 nəfər. 0-10 nəfər isə bayaq göstərdiyimiz kimi dünyanın ən böyük ölkəsi hesab olunan əraziyə görə Rusiya, Avstraliya, həmçinin burada qeyd etmək olar dediyimiz kimi Rusiya, Avstraliya, Kanada, Argentina, dünya sıxlığının az olduğu ölkələrdir. Grenlandiya, İsveç, Finlandiya, İsveç, Finlandiyanı göstərmişsin üçün İsveç, Finlandiya sıxlığının az olduğu ərazilərdir. Cəbədəki məlumatların istifadə edərək aşağıdakı sualları cavablandırın. Dünyanın fiziki xəritəsi ilə dünyanın əhali sıxlığı xəritələrini müqayisə edərək ən çox seyrək və düzənlik əraziləri müəyyənləşdirib dəftərinizə yazın. Gəlin belə, əhalinin sıx məskunlaşdığı və yaxud məskunlaşmadığı əraziləri nəzər salın düzənlik olaraq. Hindistan və Bangladeş deyirik ki, dünyanın ən sıx məskunlaşmış əraziləridir. Burada olan düzənliklər Hind-Qanqo balığıdır. Hind-Qanqo balığı.
dünyanın ən sıx məskunlaşılmış düzənliyi hesab olunur Hind Qango varlığı. Ən az məskunlaşmış düzənliklərdən qeyd edək, məsələn bu isə Qərbi Sibir ovalığı və yaxud Orta Sibir. Dünyanın ən az məskunlaşılmış düzənlikləri hesab olunur Qərbi Sibir və Orta Sibir ovalıqları. Əhali məskunlaşmasına təsir edən digər amillər meydub nümunələri dəftərləyin. Əhali məskunlaşmasına nələr təsir edə bilər? Bir-bir misal çəkək. Həmin ərazinin reliefi, su ehtiyatları, bitki örtüyü, düzənli olub olmaması, sənaye ehtiyatları, metallurgiya, faydalı qazıntı ehtiyatları və iqlim. Bunlar əhali məskunlaşmasına təsir edən amillərdir. Bizdən bugünlük bu qədər, növbəti videolarda görüşmək ümidi ilə sağ olun.